Salam hörmətli izləyicilər, deməli Xırdalan şəhərində 7 nömrəli məktəbə və avparka yaxın ərazidə bina var və bu binanın aşağı altında bir obyektimiz satışa çıxıb. İndi gəlin keçək birlikdə həmin obyektə baxaq. Keçək indi obyektin içinə baxaq. Deməli, ümumi tikili sahəsi 65 kvadrat metrdir bu obyektimizin. Deməli, sənədləri qaydasındadır, yəni qeyri-yaşayış sənədi, kupçası, yəni çıxarışı var. Deməli, obyektin baş tərəfində isə belə bir sanuzel var. Görürsünüz, aksesorlar və s. Qiyməti 65 min manatdır bu obyektimizin. Görürsünüz, geniş bir obyektdir, müxtəlif fəaliyyət növləri üçün yararlıdır. Yəni, burada bir çox fəaliyyət növləri üçün istifadə etmək olar bu obyekti. 65 min manatdır. Deməli, yol kənarında yerləşir. Yəni, bu binanın düz qarşısından yol keçir. Hansı ki, bu əraziyə gələn yoldur. Həmin o yolun düz, deməli, kənarında yerləşir. Geniş bir obyektdir. Yəni, istəyə uyğun olaraq iki hissəyə də bölmək olar və yaxud da bir neçə otaq etmək olar. Yəni, ümumi 65 kvadrat metrdir. Çox geniş bir obyektdir. Birbaşa, yəni, əmlak sahibinin özü tərəfindən satılır. Baxın, buradan da baxaq. Görürsünüzmü? Çox geniş bir obyektdir. Və yəni, əsas üstünlərdən biri də bir daha qeyd edelim. Yəni, yolun kənarına baxır. Görürsünüz, buradan da avtobus keçir. 596 nömrəli avtobus. Düz binanın qarşısından keçir. Yəni, obyekt, belə deyim, gedişli, gəlişli, əlverişli bir yerdədir. Birbaşa əmlak sahibinin özü tərəfindən satılır. Telefon nömrəsini qeyd edəcəm indi 050-214-09-02. Yəni, təcili olaraq satılır bu obyektimiz. 65 kvadratdır, 65 min manata satılır.